Müğənni Sevda Yahyayevanın həkim həyat yoldaşı romantik paylaşımıyla diqqət çəkib. Zakir Bağırov xanımı ilə fotosunu paylaşaraq hazırda İstanbulda olan Sevda üçün darıxdığını qeyd edib. Təyyarəyə gedərkən sağ tərəfimdə böyük bir boşluğu hiss edirdim. Sən yox idin. Başa düşürəm. Bu sadəcə müvəqqəti bir zərurətdir. Lakin qəlbim bunu qəbul etmək istəmir. Gözlərim evin hər bir cürşəsində səni, qulaqlarım isə sevgi dolu səsini eşitmək üçün otaqlardan asılmış, qəlbim isə istisini itirməmək üçün gönlümdən quş tək döyünməkdədir. Sənsiz dəli kimi darıxıram, əzizim. Sevda isə sözü gedən posta belə şərh yazıb. Mənim nəfəsim, mən də darıxıram. Bunu bilirsən sözlərini əlavə edib.